təqdim eləyərsiniz? Namazlı Aynur Rauf qızı. Aynur xanım, belə bir deyim var. İqidi adını eşit, özünü gör. Biz bugün xoşbəxtlikdən deyək, yoxsa bizə şans verdi ki, sizi gördük. Və biz dəfələrcə bura gəldik. Hər gəldikdə siz xəstə üzərində idiniz. Doğumda bu bizə qismət olmurdu. Bugün bizə bir qismət oldu. Biraz özünüz haqqında bizə az da olsa hekayə mi deyək, nağıl mı deyək, yoxsa həqiqətləri mi deyək, özünüz haqqında bizə bir iki kəlmə də olsa deyiz. 1983-cü ildə Azərbaycan Dövlət Tibb Universitetini qutarıb bitirmişəm. İnternaturanı 2-ci Moskva Dövlət Tibb Universitetinin nəzdində bitirib 5 il orada iş fəaliyyəti göstərdikdən sonra öz vətənimə Qazax rayonuna gəlmişəm. 1990-cı ildən Qazax rayonunda mən baş mama akşör ginekoloq kimi fəaliyyət göstərirəm. Onun 10 ilini Qazax doğum şöbəsinin müdiri, deməli 2006-cı ildən də Qazax doğum evinin baş həkimi kimi fəaliyyət göstərmişəm. Aynur xanım, tək Qazax yox, qonşu rayonlardan da gəlir. Gəncə basar zonasından. Bəli. Hətta bizdəki məlumata görə Gürcüstandan da gəlirlər sizin. Bəli, Gürcüstandan da soydaşlarımız müraciət edirlər bizə. Neçə ailələri müalicə edib, dağılmağa imkan vermirsiniz. Bəli. Sahib olub. Bugünkü doğum evi haqqında nə deyə bilərsiniz? Şəraitiniz haqqında... Doğum evi bizim demək olar ki, bu bina həddindən artıq bunun qədimi tarixi vardı. 1926-cı ildə bu bina tikilib istifadəyə verilibdi. Həmin bu binadakı mənim anam fəaliyyət göstəribdi. Mənim anam uzun müddət burada terapevt işləyibdi. Elə mən bu anamın da Qazax rayonunda həkimliyinin davamçısı kimi özüm bu Qazax rayonunu seçdim ki, gedib Qazax rayonunda işləyəcəm, öz rayonumuza, öz balalarımıza, balalarımızın evlatlarına bir kömək eləyib Qazax rayonunda anaların, uşaqlarının sağlamlığını qoruyacam. Həmişə belə fikirləşmişəm ki, qoy mən öz rayonumuzda onların gecə, gündüz qulluğunda dayanım. Aynur xanım, gələcək planlarınız haqqında? Gələcək planlarım odur ki, yenə də neçə ki, həkim kimi Allah mənə imkan versə, Qazax rayonunda mən yenə də anaların, evlatların sağlamlığını qoruyacam. Gecə, gündüz o anada, o uşaqda heç çalışdığımız qədər bu işlərin normal gedişatına həmişə diqqətimdə olacaqdır. Doktor, siz bilirsiniz ki, biz Sərhəd rayondayıq. Bəli. Məfhur qonşularımızla. Bəli. Buna rağmen Qazaxda doğum evi bir keçmiş tarixi var. Bəli. Doğum evi gəlir 1927-lərə. Bəli. Bugün biz bir tarixi binadayıq. Bəli. Və bugün buranın baş həkimi sizsiz. Bəli. Və xəstələrinizi görürük. Bəli. Cənab nazirimizin də əmri var və sərəncamı ki, ana və uşaq körpələrə diqqət. Bugün siz hansı diqqəti göstərdirsiniz? Biz çalışırıq ki, Qazax rayonu kimi, Sərhəd rayonu kimi bütün hamilələrimizə vaxtında onları qeydiyyata götürürük. Onların tam doğuşu qutarana kimi onların arxasında dayanıb, onların sağlamlığını qoruyuruq. Onlara sağlam ana, sağlam uşaq bəxş eləyirik. Xahiş eləyirəm, bu deyə yatan azahlarımızla da özünüzdə söhbət apara bilərsiniz. Nə cür səviyyədə Qazax doğum evində onlara qulluq olunur, onlara yardım göstərilir. Bizdə belə bir məlumat var ki, siz tək Qazaxda yox,
Hətta bizə səhrat olan kəndlərə də, güllü ağzında olana, Qutçu ayrı, Məzəm, orada gedirsiniz. Hətta Məzəmdə bir yaşlı qadın, 70 yaşında, Fatma xala deyir. Aynur həkimdir, Aynur bizim qızımızdır. Bu sevgini siz necə qazandınız onlardan? Mən bütün öz rayonumuzun, nəinki Azərbaycan Respublikasından bizə kim müraciət eləyir, hamısına öz balam kimi, öz evladım kimi onların hamısını mən sevirəm. İstəyirəm onlar hamısı sağlam ana olsunlar. Onların sağlamlığı uğrunda gecə gündüz işləyirəm ki, ən əsas onların heç biri problem yaşamasın. Bu doğum evindən hamısı öz evladınla gülə-gülə çıxsınlar. Bir şeylə də rastlaşdıq, çox qəribə idi. Belə deyirlər, imkansız analar gəldikdə. Bəli. Siz hətta onların evladlarına belə hədiyə alıb verirsiniz. Bu sevgi, bu münasibət sizə hardandır və necə, hansı hisslərlə siz bunu edirsiniz? Mən sizə onu deyim ki, mən həkim ailəsində böyümüşəm. Mənim anam 40-50 il Qazax rayonunun səhiyyəsində demək olar ki, belə elmi dillə yox, loru dillə mən sizə deyirəm ki, can qoyubdu. Mənim anam respublikada tanınmış bir terapevt olubdu, birinci dərəcəli həkim olubdu. Mənim əslim, nəslim, hamısı həkimlərdilər. Mən gözümü açandan, körpəliyimdən həkimlərin içində böyümüşəm. Ona hətta mənim qızım da öz davamçımdır. O da öz həkimlik sənətinə gedib ki, həkimliyimiz bizim get-gedə biz bu həkimlik estafetini əlimizdən verməyək. Bizdəki məlumata görə qardaşınız da sizin həkimdir. Mənim qardaşım da həkimdir, xalam da həkimdir, xalalarım da həkimdir, bacılarım da, qardaşlarım da, bütün demək olar ki, əslimiz, nəslimiz hamısı həkimlərdilər. Mən ona görə də bu həkimlik sənətini öz həyatımdan da çox sevirəm. Gecə, gündüz mən öz həkimliyimlə fəxr edirəm ki, mən həqiqətən də həkim olmuşam. Çox sağ olun. Özünüzü təqdim eləyərsinizmi? Əsgərova Cülobatın. Siz kənddənsiniz, yoxsa şəhərdən? Kənddən. Hansı kənddənsiniz? Üç Məzdi. Məzdi kəndində. Neçə gündür buradasınız? İki gündür. Və sizə olan həkimlərin, tibb bacılarının münasibətindən razısınızmı? Bəli, razıyıq. Aynur xanıma təşəkkür edirik. Çox sağ olsun. Siz təqdim edirsiniz. Təranə Qasımova, Qazax doğum evinin həkimi, neonatoloqu. Təranə xanım, siz uzun müddətdir burada işləyirsiniz. Baş həkim haqqında, Aynur xanım haqqında nə deyə bilərdiniz? Aynur həkim, vallahi, indi özünün balaca olmağına baxmayaraq, Aynur elə bil ki, çox böyük ürəyi var, çox böyük qabiliyyəti var, işində, gücündə, elə insanlığında Aynur haqqında ən yaxşı sözləri demək olar yəqin ki, mən elə görürəm. Çünki Aynurun bir, vallahi, iş qabiliyyəti, əl qabiliyyəti, doğuzdurduğu uşaqlar, gözəl, sağlam analar, hamısı göz qabağındadır, hamısı onlar göstərir, bariz nümunədir. Bizdəki məlumata görə Aynur xanım özü üçün belə bir həyat qurub. Bu həyat nədir? Aynur xanım evladlarını da unudur, evini də unudur. Bütün həyatını xəstələrinə bağlayıb. Bunun səbəbi nədir bu sirrin? Bu sirri bəlkə siz aça bilərsiniz. Mən açmaq maa çətin deyil əslində. Çünki Aynur Gelin nəsli budur. Aynur Gel elə Aynur gözünü açandan həkim ailəsində böyüyüb. Onun xalaları, onun anası, hamısı qardaşı həkim ailəsində böyüyüb. Aynur yəni gördüyü budur və bu cür də böyüyübdür, bu cür də iş qabiliyyəti var Aynurun. Aynurun xəstə anası var idi, heç Aynur xəstə anasını evdə qoyurdu, bütün günü burada xəstəxanada olurdu. O bir baş həkim kimi yox, elə bir valla el anası kimi hərəkət edir. Rayonda Aynura bir ləqəb qoyublar. Mad Tereza, yəni Hindistanda olan Ana Tereza. Bu ləqəbi necə qazanıb xalqın içində? Aynura yaraşan ləqəbdir. Aynura yaraşan ləqəbdir. Yəni o, valla el üçün yanır. El üçün yanır.
Çok sağ olun. Sağ olun.